Madde miqdarı Avogadro qanununda kimya formulları üzrə hesablamalar başlıqlı test izahlarından 51-ci suala baxırıq. Burada bizə nə deyir? X, Y2 verilib. Y-in kütlə payı 50%-dir. Y-in kütlə payını isə tapmalıyıq. Sayını vurmalıyıq nisbi atom kütləsinə. Bölməliyik ümumi molyar kütləyə. X üstəgəl 2 vur Y-ə. Vururuq 100-ə və bərabər edirik 50-yə. Axı bizə verib ki 50-dir. 100 və 50 ixtisar hissi 2. 2-ni də 2 y vuranda 4. Y bərabərdir. X üstəgəl 2y. X-i də buradan tapırıq. 2y. Demək, hardasa mən X-i görsəm 2y yazmalıyam. Sonra ikinci hissədə nə edirəm? X, Y 3 verilib. Burada Y-in kütlə payını tapmalıyam. 3 vur Y-i bölməliyəm ümumi molyar kütləyə. X üstəgəl 3y-ə vurmalıyam 100-ə. Burada biz artıq X-in yerinə 2y yazırıq. Demək 3y böl 2y üstəgəl 3y vur 100. Sonra 3-ü 3y daha doğrusu 5y bölüb 100-ə vursam, bunlar ixtisar gedər 20, y-lər ixtisar gedər 3-ü də 20-yə vuranda 60 tapdım. Doğru cavabımız D-də öz əksini tapıb. 52-ci sual. Havada hansı qazların miqdarının artması havanın orta molyar kütləsinin artmasına səbəb olar? Baxın, havanın orta molyar kütləsi 29-a bərabərdir. Özü bizə verib. Biz bura 29-dan böyük molyar kütləyə malik, yəni molyar kütləsi 29-dan böyük olan bir qaz əlavə eləsək, onda artma səbəb ola bilər. Birincidə oksigen verilib. Oksigen 32-dir və 29-dan böyükdür. Əlavə edə bilərik. İkincidə azotdur. Azot N2 28 olur molyar kütləsi. 29-dan kiçikdir. Olmaz. Helium 4-dür. 29-dan kiçikdir. Olmaz. Karbon qazı CO2-dir. Burada 12 üstəgəl 32 44. Bəli. O 29-dan böyükdür. Əlavə eləsəm orta molyar kütlə artar. Arqonu da bizə verib 40. Baxın, orada da 40 29-dan böyükdür. 1, 4, 5 oldu. 53-cü sualda hansı maddələrin bir molunda eyni sayda atom var? Hidrogen dedikdə H2. Sonra helium dedi. Su dedi və ozon dedi. Baxın, burada eyni sayda atom olan hardadır? 2, 1, burada 3 və burada 3. 2 hidrogen, 1 oksigen gördünüz, 3 oldu. Burada da 3 dənə oksigen var. 3 və 4. 54-cü sualda deyir, ikinci qaba 0,5 mol X maddəsi əlavə etmişik. Və bundan sonra tərəzi tarazlaşıb. İndi baxaq, birinci qabımızda nə var idi? 1 mol oksigen var idi. Onun kütləsini tapanda 1-i 32-yə vururam, oldu 32. Bərabər olur. İkinci qabda nə var? 0,5 mol H2S var. 0,5 mol H2S-imi yəni 0,5-i vuranda 34-ə tapacam onun kütləsini. Üzərini də gəlirəm 0,5 mol X əlavə olunan yeni 0,5 mol X. Buradan X-i hesablamaq istəyirik. Demək 32 bərabərdir. 17 üstəgəl 0,5 X. Buradan 15 bərabərdir. 2-də 1 X kimi yazım. 0,5-i X də bərabər olacaq 30-a. Molyar kütləsi 30 olan qazları seçməliyəm. Burada 28-dir, olmaz. Burada 30-dur, olar. Burada 30-dur, olar. Burada 16-dır, olmaz. Burada da 28-dir, olmaz. Demək, doğru cavabımız 2 və 3 olacaq. Növbəti sual deyir ki, 0,2 mol metal karbon O3-ün kütləsi 25 qramdır. Metal karbon O3 yazdıq. Burada 0,2 mol 25 qramdır. Molun aşağısına 1 mol düşür. Qram dedikdə molyar kütlə nəzərdə tutulur. Molyar kütləni necə tapırdıq? Metalın molyar kütləsini bilmirəm. X kimi qəbul elədim. Karbon 12-dir, sayıda 1-dir. Üzərinə də gəlirəm 3 dənə oksigen 3 vur 16 oldu 48. Gəlin tapaq. X üstəgəl 60-ımız bərabərdir. 25 böl 0,2. Gəlin buranı da belə də 25 böl 0,2 deyəndə burada 2, 10-unu da yuxarı qaldırsam 10 ilə 2 ixtisar getdi 5. 25-i 5-ə vuranda oldu 125. X də tapanda 125-dən 60-ı çıxanda oldu 65. 55-ci sualda doğru cavab oldu 65. 56-nı özünüz işləyirsiniz. 57 bu da eyni qayda ilə işləyəcəksiniz. 58-ə baxaq. Qələvi metalın hidridi. Qələvi metal deyəndə birinci qrup elementi nəzərdə tutulur və orada həmin o metal bir valentli olur. Hidridi deyəndə hidrogenlə birləşmə əmələ gətirir və metal bir valentli, hidrogen bir valentli heç nə düşmür.
Yəni metal H şəklində oldu və yaxud da ki, XH şəklində oldu. X-nə yazaq. Sonra da deyir ki, peroksidi. Peroksid dedikdə artıq, məsələn, natrium 2O2. Baxın, burada nə olmuşdu? X2O2, düzdürmü? İndi deyir, molyar kütlələri cəmi 102-yə bərabərdir. Bunun molyar kütləsini hesablasam, x üstə gəl 1-dir. Burada da molyar kütlə 2 vur x üstə gəl 2 vur 16, 32 oldu. Cəmləyirəm və 102-yə bərabərdir. 3x üstə gəl 33 bərabərdir 102. 3x bərabərdir. Buradan 9, 69. X də bərabər oldu 23-ə. Demək, mənim bu metalımın nisbi atom kütləsi 23-ə bərabərdir. Sonra 59 eynidir. 60 izah edirəm. X brom 3 verilib və bizə deyir 0,2 molun kütləsi 5,34 qramdır. Onun aşağısında 1 mol düşür. 1 molun kütləsi nə qədər olacaq? X üstə gəl, bromda 80-dir. Baxın, burada da 0,2, burada 5,34. Hər iki tərəfi 100-ə vuraram ki, vergüldən azad edeyim. Onda x üstə gəl 80-in bərabər olar. 2 ilə də 534 ixtisarisi, yəni 534-ü 2-yə bölsəm, qalar 2, 6, 7, 267. 267 tapdıq. Buradan da x-i tapanda 267-dən 80 çıxanda qaldı 167. Sonra görüm düzgün tapdım. 60 neçəydi bu? 60-cı sualda. Hə. Bizdə deyəcəm, mən burada niyə düzgün tapmadım ki? 0,2-yə 5,34 uyğun gəldi. Aha. X üstə gəl. Üzürlü sayın. X buram üstü də burada. X buram 3 olanda 80 vur 3 olmalıdır. Burada da 3'ü 80'ə vuranda 240 olur. Diqqət edirəm. 267-dən də 240-ı çıxanda nə qaldı? Artıq 27 qaldı. Yaxşı ki, cavaba baxmışam. Sonra 61-də nə verib? 0,1 mol X2O3 verilib və deyir bu 16 qramdır. Gəlin belə yazaq. X2O3 yazdıq. Bunun 0,1 molu 16 qramdır. Deyir ki, 0,5 mol XnO4-ün kütləsi 11,6 qramdırsa, eni tapın. 0,1 molun kütləsi 16 qramdır. Yaxşı, 1 molun kütləsi nə qədərdir? 2x üstə gəl 3 vur 16, yəni 48. Buradan 2x üstə gəl 48-in bərabər olduğu 16-nı 0,1-ə böləndə 160 oldu. 2x-in bərabərdir 112, x də bərabərdir 56. Demək, biz x-i nə tapdıq? 56. Sonra bizə deyir xn O6. Baxın, bunun 0,5 molun kütləsi 11,6 qramdır. 1 molun kütləsi nə qədər olar? Bilmirəm. Burada artıq mənə x-in ayrı məlumdur. Yəni, bunun yerinə 56 yazacağım. Sayda n-dir. Yazıram 56 vur n. Üstə gəl. 6 vur 16. Çox gözəl. Burada mən nə yazmışam? Demək, xn O4 verib. Mən xn O6 yazmışam. Burada 4-ü 16-ya vurmalıyam. Onda aşağıda düzəliş etməliyəm ki, bu səhvimi aradan qaldıra bilim. Oldu nə? 56 vur n, üstə gəl 64. Buradan da 56 n, üstə gəl 64-ün bərabər olduğu 232-yə. İndi 56 n bərabərdir. 232-dən 64-ü çıxanda 8. Birini götürmüşəmsə 6, 168. N də bərabərdir. Allahım, yenə harda səhv etdim. 168 3-ə bölünür. 56-ya bölündə 3 qalar da. Hə, burada 8, 163. N-i 3 tapdım. Demək, 61-ci sualda cavabım 3 oldu. Üzrlü sayın, diqqət istəyirəm hesablamada. Deyir, müəyyən həcm metanın kütləsi 80 qramdır. Baxın, metan verildi. Bilmirəm hansı həcm metanın kütləsi 80 qramdır. Eyni şəraitdə həmin həcm deyir, oksigen qazının kütləsini hesablayın. Baxın, mən burada tutaq ki, götürüm, düz normal şərait verməyib. Amma gəlin biz elə götürək. Və yaxud da ki, V-nin yerinə götürə bilərik. Məsələn, Vx kimi götürək həcm. Baxın, V-yə 80 uyğun gəldi. Vx-ə də nə qədər uyğun gəlir qram? 16. Mən buradan nə edirəm? Baxın, deyir ki, həmin həcm oksigenin kütləsi nə qədərdir? Həmin həcm deyəndə bu həcmi nəzərdə tutur. Ona görə V-ni tapaq.
V-ni tapanda 80 vur V2 böl 16 kimi yazıram. Baxın, indi mən axı oksigen qazının həmin o həcmdə olan kütləsini tapmalıyım. Həmin həcm nə qədər idi? Bax bu. Yəni 80 vurulsun V2 bölünsün 16 həcmdə. Neçə qramdır? Bilmirəm. Yenə baxın, həcm deyəndə biz bilmədik aşağıya nə yazaq. Ona görə Vx yazmışdım. Burada Vx olacaq. Onun kütləsi nəyə bərabərdir? 32. İndi m-i hesablayıram. M-i hesablayanda 32 vur 80 Vx böl 16. Vx-ə də böləndə Vx aşağıya düşəcək. Vx-lərim ixtisar getdi. 16 ilə 32 ixtisar getdi 2. 2-ni də 80-ə vuranda tapdım cavabı 160. Demək ki, burada mənim cavabım nə oldu? 160. 63 eyni qayda ilə siz işləyəcəksiniz. 64-də eyni kütləli oksigen və ozonla. Oksigen O2-dir, ozon O3-dür. Bunun kütləsi 32-dir, bunun kütləsi 48-dir. Eyni kütləli deyirsə, gəlin biz bunu gətirək məsəl üçün 96-ya. Tutaq ki, 96-ya gətirmişəm. 96-ya gətirdiyim zaman neyniyərəm? Bura 1, 3 düşər, bura 2 düşər. Təqribi deyirəm, 96-ya gətirmişəm. Mən bilmirəm da, sadəcə nisbətlər şəklində yazanda 3x-in 2x-ə kimi olar, belə. İndi orta molyar kütləni tapanda nə olacaq? Baxıram ki, burada demək 3x molumdur, vururam 32-yə. Üzərinə gəldim, 2x moldur, ozonun moludur, vurdum 48-ə, böldüm 3x üstə gəl 2x, 5x-ə. Bərabər oldu nəyə? İndi bu 96x üstə gəl 96x. Mən əvvəlki videolarda bu x-i yazmağı unutdum sizə demək. Yəni bunlar ixtisar gedəndə müəyyən bir rəqəmə ixtisar gedir də. İkisini də eyni rəqəmə ixtisar apardığıma görə bilmirəm nədir. Ona görə normalda biz qarşıya əmsallar yazanda bu şəkildə yanlarında x qeyd eləməliyik ki, yəni tam dolğun şəkildə vermiş olaq sizə. Amma əvvəlkilərdə mən elə birbaşa nisbət şəklində yazıb getdim. Bilin ki, burada hər hansısa bir rəqəmi biz dəqiq bilmirik orada hansı rəqəm verilib. Ancaq bilirik ki, nisbət şəklindədir. 3x-in məsəl üçün 2x-ə nisbət kimi verilirsə, burada x hər hansı ixtisar olunan bir rəqəmdir, ədəddir, belə deyək. Ona görə x-i yazırıq. Burada da ixtisar gedəcəyinə görə heç hesablamada elə bir əhəmiyyət kəsb etmir, amma yenə də demək istədim ki, yəni əvvəlki videolarda deməmişəm, burada deyim ki, aydınlıq gətirmiş olum. Bu nə qədər elədi? Bu elədi 192x. Bölürəm 5x-ə. Demək 192x-lərim ixtisar gedəndə 19-un içində 3 dəfə, 42-nin içində 48, oradan qaldı 20, vergülü atdım. 20-nin də içində 5, 4 dəfə. Demək oldu bizim cavabımız 38,4. 65-ci suala baxaq. Nə deyir? X3 N2 verilib. Deyir ki, 44,6 qramında 6,2 vurulsun 10 üstü 23 sayda atom var. Və bunun qramın aşağısına molyar kütlə düşməlidir. 3 vurulsun x üstə gəl 28. Atom dediyinə görə baxın 5 dənə atom var. 5 vur 6,2 vurulsun 10 üstü 23 yazmışam. Burada 6,2 vurulsun 23-lər ixtisar gedər. Demək 3 vurulsun x üstə gəl 28-in bərabər olar nəyə? 44,6 vurulsun buradakı 5. 6 dəfə yerləşər. 6, 15-in də içində 5 dəfə doğru cavabımız olar 65. Bir dənə yoxlayayım görüm. 65-ci sualda 65-dirmi? Bəli, 65-dir. Sonra 66-nın özünü sərbəst işləyirsiniz. 67-də bizə deyir ki, CH4 verilib və 32 qramın 40 litr həcm tutduğunu göstərir. İndi baxaq görək, bəs bu 16 qram nə qədər həcm tutur? Bilmirəm. V-ni tapanda 32 ilə 16 ixtisar gedər 2. 2V bərabərdir 40-a. V-ni də 20 tapmış olaram. Deyir indi 32 qram CH4 qazının 40 litr həcm tutduğu təzyiq və temperaturda 64 qram SO2 neçə litrdir? Yəni bax V-ni bu qədər götürəcəm. SO2-ni yazdım. 64 qramda bilmirəm nə qədər həcmdir. Vx yazaq məsəl üçün. Burada yenə M-i hesablayanda 64 oldu. Ona uyğun həcm də baxın buradan tapdığımdır 20. Buradan Vx tapanda nə oldu? Elə 64 ilə ixtisar gedəndə
20 tapmış olacağım. Doğru cavab oldu. 20 burada da. Sonra 68'də 16 qram oksigen. Bunu özünüz işləyəsiniz. Eynisidir. 69'da mol miqdarları deyir. Baxın 64 qram oksigen. Burada nü bərabərdir. M böl M düsturundan istifadə edirik. M'in yerinə yazırıq 64, böyük M-in yerinə yazırıq oksigen qaz dağı 32. Demək burada 2 moldur. Bu 2 mol. Sonra 89,6 litr azot normal şərait verilib. Nü bərabərdir. V böl Vm düsturundan istifadə edib 89,6-nı 22,4-ə bölərəm. Buradan da taparam cavabı 4. Bu da 4'dür. Sonra 3,1 vurulsun 10 üstü 24 deyəndə molekul nü bərabərdir. N böl Na düsturundan istifadə edib nünü tapsam. 3,1 vurulsun 10 üstü 24'ü 6,2 vurulsun 10 üstü 23'ə bölməliyəm. 3,1 ilə 6,2 ixtisar getdi. Bura 2 düşdü. 10 üstü 24 ilə 23 ixtisar getdi. Burada 10 qalmışdı. Onu da 2'yə böləndə 5 oldu. Məndən də A plus B plus C cəmini soruşur. 2 üstə gəl 4, 6, 6 üstə gəl 5. Bu da oldu 11. Doğru cavabımız 11'dir. 70'ə baxırıq. Deyir ki, qrafika əsasən neçə mol X maddəsi alınır? Baxın, bizim azalanlarımız var. Biri alüminiumdur, biri H xlordur və bunlardan alındı alüminium xlor 3 və hidrogen qazı çıxdı. Reaksiya tənini bərabərləşdirsək, bura 6 düşər, bura 1, 2 düşər, bura 3 düşər, bura da 2 yazmış olaraq. İndi baxın, bizə verib ki, qrafikdir, bilmirəm əvvəl başlanğıcımı nə qədər götürmüşəm. Amma alınanları verib. Alınanlardan biri X-dir, biri Y-dir. Baxın, mol sayının zamandan asılılıq qrafikidir. Yuxarıda olanın molu çox olandır. Molu çox olan hansıdır? Baxın, bu hidrogen. Hidrogen 3 moldur. Alüminium xloridi isə 2 moldur. Hardan bildim ki, bunlar X, Y-dir? Çünki əvvəl yox idilər, sonra əmələ gəliblər. Axı, alüminium xloridlə hidrogen yox idi əvvəl. Reaksiyanı getdikdən sonra alındılar. Ona görə burada mol sayı çox olanı mən götürürəm Y. Bunun molu nə qədərdir? Baxın, 0,6. İndi deyir, X-in molu nə qədərdir? Bilmirəm nə qədərdir. X-i 0,6'dır. Mollar deyəndə də baxın, 1 mol 1 mol düşməlidir. Qarşıda əmsal 2 olduğuna görə 2 yazıram. Burada da 3 olduğuna görə 3 yazıram. X-ə 0,6, 2-yə də 3. X-i hesabladığımız zaman 1,2 böl 3, o da oldu 0,4. 71-ci suala baxaq. Bizə verilib hidrogen və oksigen. İndi deyir, bu qarışıq 32 qramdır. Və deyir, bura 40 qram oksigen əlavə edən zaman guruldayıcı qaz qarışığı əmələ gətirilib. Guruldayıcı qaz qarışığı deyəndə 2 həcm hidrogen, 1 həcm oksigen nəzərdə tutulur. Yəni, suyun alınma reaksiyasını yaza bilərik. Baxın, belə bu şəkildə. İndi biz baxırıq ki, bura 32 qram idi. Amma 32 qramın nə qədəri oksigendir bilmirəm. Demək, 32-dən də X-i çıxsam, o da olacaq hidrogen. Mənə də deyir ki, bura bax 40 qram oksigen əlavə eləmişik. Hara gələcəm 40? Oksigenin üzərinə gələcəm. Və deyir, burada əlavə edən zaman guruldayıcı qaz qarışığı əmələ gəlir. 2H2 üstə gəl O2 alındı nə? 2H2O. Baxın, 32 çıxılsın X hidrogen var və X üstə gəl 40-da nə var? Oksigen var. Bura qram deyəndə 2 vur 2, 4. Bura isə 32 düşdü. Gəlin hesablayaq. 4 ilə 32 ixtisar getsə 8. Demək, 32 çıxılsın X-ə uyğun gəldi. X üstə gəl 40. Burada da 1'ə də uyğun gəldi. 8 axı ixtisar apardıq. İndi nə edirik? 8 vurulsun 32 çıxılsın X bərabərdir. X üstə gəl 40-a. 32-ni 8'ə vuranda 6, 256 çıx 8x bərabərdir. X üstə gəl 40. Buradan 40'ı bu tərəfə keçsək qaldı 216. 8x də bu tərəfə keçsək oldu 9x. Demək 21-in içində 9 2 dəfə yerləşdi. 36'nın da içində 4 dəfə 24 tapdıq. X-i 24 tapmışıq. Deyir, ilkin qaz qarışığında hidrogenin kütlə payını tapın. Demək bu ümumi 32 verilmişdi. X-i biz 24 tapdıq axı.
orada 8 qram hidrogenim var imiş. Baxın bu hissədə. 8 qram hidrogenim var. Necə tapdım? 32-dən 24 çıxdım 8. Məndən də soruşur ki, ilkin qaz qarışıqda hidrogenin kütlə payı. 8 qram hidrogen var idi. Əvvəlki qaz qarışığı 32 idi. 8-in 32-yə bölüb 100-ə vuranda ixtisar getdi 4. 4-dən də 100 ixtisar gedəndə 25. Demək 25 tapacağım doğru cavabı. Sonra 72-də deyir birinci qabın boş kütləsi ikinci qabın boş kütləsindən 4 dəfə azdır. Bura fikir verin. Bax bu balacadır, o böyükdür. Birinci məsəl üçün x qədərdir kütləsi. İkincinin kütləsi bundan 4 dəfə çoxdur. 4x qədərdir. Deyir birinci qaba müəyyən qədər hidrogen əlavə eləmişik. Bilmirəm, A qədər hidrogen əlavə eləmişəm. İkinci qaba qabın kütləsi qədər. Qabın kütləsinə qədər 4x. Bu qədər oksigen doldurmuşuq. Sonra qabların kütlələri bərabərləşib. İndi deyir, birinci qaba əlavə edilən hidrogenin mol miqdarı ikinci qaba əlavə edilən oksigenin mol miqdarından neçə dəfə çoxdur? Baxın, x üstəgəl A bərabər olacaq 8x-ə. A-nı da buradan tapanda nə oldu? 7x. Bu A nəyimdir? Hidrogenimdir. Mənə deyir ki, birinci qaba əlavə edilən hidrogenin mol miqdarı. Mən bilirəm ki, hidrogenim var mənim, amma hidrogenimin neçə mol götürdüyümü bilmirəm. Sadəcə kütləsinin 7x olduğunu bilirəm. Molu tapmaq üçün nə edirdik? Verilmiş o kütləni bölməli idim nəyə? Belə deyim, molyar kütləsini M-yə, A-yə. Baxın, burada H2 olduğuna görə 2-yə böldüm. Nə tapdım? 3,5x. İndi ikinci deyir, mol miqdarı ikinci qaba əlavə edilən oksigenin mol miqdarının nə qədər çoxdur? Oksigenin mol miqdarı nə qədər? Oksigenin kütləsi nə qədər? 4x idi. Oksigeni yazdıq. Molunu tapanda nə edirəm? 4x-i bölməliyəm nəyə? Baxın, 32-yə. Bunlar da ixtisar gedəndə x bölünsün 8 tapdım. İndi deyir, birinci qaba əlavə edilən hidrogenin kütləsi, daha doğrusu mol miqdarı, ikinci qaba əlavə edilən oksigenin mol miqdarının neçə dəfə çoxdur? Onu bölürəm. 3,5x-i bölürəm 8-də x-ə. Burada da demək, x-lər vurmaya çevirsəm yerini dəyişəcək. 3,5x-i bölməliyəm 2, buradan da 8-ə də vurmalıyam da. Yerlərini dəyişdi. Axı x-lər ixtisar getdi. 3,5-də 8-ə vuranda nə elədi? 35-i 8-ə vuranda 40. 40 da 4 yadda. 3-ü 8-ə vuranda 24. 24-ün üstünə 4 gəldi. 28. Burada 3,5 idi. Axı demək 0-ı atıram. Doğru cavabım oldu 28. Cavab 28 oldu. Sonra gəldik 73-ə. 74-ü özünüz yazacaqsınız. Z elementinin deyil, nisbi atom kütləsini hesablayın. Baxın, birincidə demək, x2y-i götürək. x2y-i götürəndə bunun 0,2 molu, baxın, harada kəsişib? Bir dəqiqə kəsişdiyi yeri düzgün tapaq. Demək, bax, burada kəsişdi x2y. 0,1 molu, 0,1 molu 6,2 qram uyğun gəlir. 0,1 molun 6,2 qram uyğun gəlir. Bəs 1 molun kütləsinə qədər olar? 2x üstəgəl y. Mən buradan 2x üstəgəl y-i nə qədər tapdım? 62. Sonra keçirəm növbətiyə. Baxın, görün. Burada x2 y kim? Burada kəsişib. x2 y2. Burada 0,2 mol verilib. Ona uyğun gəlib nə? 15,6 qram. Yazdım 15,6. 1 moluna nə qədər uyğun gələr? Molyar kütlə. 2x üstəgəl 2y. O da oldu. Buranı ona vursam hər ikisini 156-nı 2-yə bölsəm 78. Demək 2x üstəgəl 2y bərabərdir 78-i. Hər iki tərəfi də bölsəm olacaq nə? 2-yə 39. Sonra gəlirəm 3-cü hissəyə. 3-cü hissədə bizə nə verdi? Burada x-z verilib. X-z-i yazdıq və baxıram 0,1 mola 10,3 uyğun gəldi. 0,1 mola 10,3 qram uyğun gəldi. 1 mola isə x üstəgəl z uyğun gəldi. Mən də buradan 0,1 10,3 ona vursam 103 olar da. Demək x üstəgəl z-imiz nəyə bərabərdir? 103-ə. İndi nə edə bilərik? Bizə verilənlər, baxın, 2x üstəgəl y-im 62-yə bərabərdir. Buradan x üstəgəl y-im 39-a bərabərdir.
Gəlin hesablayıb tapaq. Birini digərindən əvəz edək. Burada x-imiz bərabərdir. Daha doğrusu y-i x-dən əvəz edək. Gəlin. Y-imiz bərabərdir. Axı sonunda biz x-lə bağlı cavab alacağıq. 39 çıxılsın x. Gətirib indi bu 39 çıxılsın x-i. Baxın, burada yerinə qoyacaq yuxarıdakında. Hansı ki 2 vur x üstə gəl y idi. Bərabər idi 62. Y-in yerinə gətirib yazacağım 39 çıxılsın x. Bərabər oldu 62. Buradan x üstə gəl 39 bərabərdir 62-yə. X də tapanda 3, 23 oldu. Demək, x-i 23 tapdıq. İndi gəlirəm digər hissə. Baxın, x üstə gəl z-imi 103 verib. X üstə gəl z 103-ə bərabərdir. X-in yerinə yazıram 23. Üstə gəl z bərabərdir 103. Z-i də hesablayanda 103-dən 23 çıxanda tapdıq cavabı 80. 74 özünüz sərbəst işləyirsiniz. 75-ə mən baxıram, izah edirəm. 76-nı özünüz işləyəsiniz. Eyni mol miqdarda götürülmüş x2O3 və x3O4 qarşılığının kütləsidir 78,4 qramdır. Baxın, bilmirəm neçə moldu. Bu A moldu, bu da A moldu. Tutaq ki. Qarşıda deyil 1,4 mol oksigen var. Baxın, 1,4 mol oksigen deyəndə mən baxıram ki, 3 vurulsun A qədər burada oksigen var. 4 vurulsun A qədər burada oksigen var və onların cəmi nəyə bərabərdir? 1,4-ə. Mən buradan 7A bərabərdir 1,4 yazıb A-nı tapıram 0,2. İlk əvvəlkində, yəni burada yazmışdıq, A mol x2O3, A mol x3O4. 2 dənə məchulumuz var idi. A da var idi, x də var idi. Tapa bilməzdik. Amma artıq biz burada 0,2-ni tapdığımıza görə gətirib burada yerinə qoyuruq. Demək 0,2 mol x2O3-üm var. 0,2 mol da x3O4-üm var. Sonra nə edirəm? Artıq gəlib burada baxın. 0,2 yazdım, 0,2 yazdım. Burada birincinin kütləsini tapıb, üzərinə ikincinin kütləsini gəlib 78,4-ə bərabər eləyəcəm. Burada da hansı düstur köməyimizə çatır? Növ bərabərdir. M böl M düsturu. Yəni M-i tapmaq üçün mən nə etməliyəm? Növünü mol miqdarını vurmalıyam molyar kütləyə. Onda 0,2 vurulsun. 2x üstə gəl 48. Üstə gəl 0,2 vurulsun. 3x üstə gəl 64. Bərabər oldu nəyə? 78,4-ə. Gəlin biz işimizi sadələşdirək. Biz bunların hamısını 10-a vurub 2-yə bölək. Və 0,2-yə bölək. Burada 0,2-yə bölsəm qalacaq elə 1. 0,2-yə bölsəm qalacaq 1. Bunu da böləndə qalacaq nə? 3, 9, 392. Demək 2x üstə gəl 48, üstə gəl 3x, üstə gəl 64-üm. Nəyə bərabər oldu? 392-yə. Buradan da 5x üstə gəl 2, 112 bərabərdir 392. Görsəniz, səhvimdə səhv eləmədim ki, 5x bərabərdir 0, 8, 180. X də bərabərdir 3 dəfə 6, 36. X də bərabər oldu 36-ya. Sonra 36 tapdım mən. Yaşlarda diqqət istəyirdim. Burada cavab 75-ci testdə cavabı verib nə qədər? 75-də 56 verir. Mən 36 tapmışam. Görüm haradaya diqqət istəyirəmişəm. Bir dəfə də baxım. Burada oldu nə qədər? 392-dən 112-ni çıxanda qaldı 280. 5x-in bərabərdir 280-ə. X-də tapanda 5 dəfə 56 olacaq doğru cavabımız. Burada oldu 56. Növbəti sualı özünüz işləyirsiniz. 77-ci suala baxaq. Burada kalsium oksid verilib. Kalsium hidroksid verilib. Mənə deyir ki, kalsiumun kütləsi 160-dır. Oksigenimizin kütləsi 96-dır. Burada bizim bilmirik axı nə qədər götürmüşük hansından. Tutaq ki, x mol götürək, bunu da y mol götürək. Nə qədər kalsiumumuz var? 40 vur x. Nə qədər oksigenimiz var? 16 vur x. Burada 40 vur y var.
Burada da 32 vur y var. Baxın 40 üstü 42 üstə gəl 40 y bərabərdir 160-a. Birbaşa molda çevirmək olardı. Mən qramla getdim. 160-ı 40-a bölsə elə 4 mol eləyirdi də. Biz burada molla da gedə bilərdik. Sonra x üstə gəl y bərabərdir 4-ə. Hər tərəfdəki o 40-ları 160-ı böldüm 40-a. Bu da nə oldu? 16x üstə gəl 32y bərabərdir nəyə? 96-ya. Yaza bilmirəm. 96-ya. Baxın, gətirib burada 16x üstə gəl 32y bərabərdir 96-da x, y-ni əvəz eləyə bilərəm. Bu aşağıdakını da sadələşdirə bilərik. Yəni molla da getmək olardı. İndi bir dəfə belə gedim, sonra da molla gedərik. Özünüz görəsiniz ki, nə qədər sadələşdi işimiz. Hesablamamız rahat olacaq onda. Buradan 16-nı mötərizə xaricinə çıxarsam, burada x qalar, burada 2y qalar. 96-nı 16-ya bölsəm 6 düşər. Bunlar ixtisar getdi. X üstə gəl 2y bərabərdir 6-ya. İndi gətirib baxın burada hansı ki biz yazmışdıq. X üstə gəl y-imiz 4-ə bərabər idi. Belə yazdım. Gözümüz görsün. X-i y-lə əvəz eləyə bilərik. Burada tutaq ki x-imiz bərabərdir 4 çıxılsın y-ə. Gətirib bu hissədə yerinə qoyaq. X-in yerinə 4 çıxılsın y yazıram. Üzərinə 2y gəlirəm. Bərabər oldu 6-ya. 4 üstə gəl y bərabərdir 6. Y də bərabərdir 2. Y nə tapdıq? 2. Y nə idi? Kalsium hidroksidin moluydu. X də bərabərdir 4 çıxılsın y-ə. Yəni o da 2-yə bərabərdir. Demək kalsium oksiddə 2 tapmışıq. 2 mol kalsium oksidin kütləsi nə qədər olar? Nü bərabərdir m bölü m düsturundan m tapanda nü-nü m-ə vurmalıyıq. Yəni 2-ni vurmalıyıq. Molyar kütləyə üstə gəl 16 56-ya. O da elədir 112. İndi gəlin bir dəfə bunu biz molla gedək. Gəlin kalsium oksid yazaq. Kalsium OH2 yazaq. Burada kalsiumu mola çevirək. 160-ı 40-a bölsək 4 mol düşər. Düzdürmü? 4-dür. Oksigen də 96-nı 16-ya bölündə 6 mol düşər. Bilmirik axı indi. X-dir, Y-dir. Burada nə qədər kalsiumum var? Baxın, X qədər. Bir dənə kalsiumum var. Biri də X-ə vuranda X oldu. Burada nə qədərdir? Y. Demək, X üstə gəl Y-im nəyə bərabər oldu? 6-ya. Burada nə edirəm? Oksigenim nəyə bərabərdir? X. Burada oksigen nəyə bərabərdir? 2Y. Demək, X üstə gəl 2Y-im də bərabərdir nəyə? 6-ya. Baxın, burada X, Y-ni əvəz edirəm. 6 çıxılsın Y. 6 deyildi, burada 4 idi. 4. Burada 4 tapmışdıq da, 4-ə. Demək, 4 çıxılsın Y-ə. Burada da X üstə gəl 2Y bərabərdir 6 yazırıq. Demək, 4 çıxılsın Y üstə gəl 2Y bərabərdir 6. Y-də 2 tapmış olduq. Onda X-imiz də nəyə bərabər idi? X də bərabər idi. 4 çıxılsın Y-ə. O da oldu 4 çıxılsın 2 bərabərdir 2. Yenə 2 mol kalsium oksidimiz var. O da oldu 112 qram. Baxın, birbaşa biz bax belə molla gedəndə tabii bu boyda hesablamanı etməyə ehtiyac qalmadı. Rahat şəkildə tapa bildik. İkisini də dedim ki, hansısa rahatsa elə gedir. Məncə mola çevirmək daha rahat olur. İlk öncə mola çevirib elə hesablamaq. 78-də nə deyir? Deyir ki, 1 mol miqdarında olan atomların sayı. Burada 2 atom var. Heç birinə aid deyil. Burada 3 atom var. Burada 4 atom var. C-yə aid. Burada da 5 atom var. B, C, Y. 1-ə B, 2-yə C, 3-ə Y. Burada bizə nə deyir? Oksigen qazının kütlələri üçün uyğunluğu müəyyən edin. 9,6 qram. Gəlin, oksigeni yazaq. Görək 9,6 qramımız. Mola çevirsək əslində bunu. 9,6-nı 32-yə bölərik. Bu da eləyəcək 0,3 mol. Baxın, molla gedəndə daha rahat olacaq. 0,3 mol oksigen qazım nə qədər olacaq onda? Əgər biz burada litrlə tapsaq, 672-ni uyğunlaşdıra bilərdim bura. Çünki 22,4-də axı məsələn 22,4-ü 0,3 vuranda ola bilərdi. Təqribi artıq o qədər işləyirik ki, bunlarla
hesaplamaq mümkün olur. Sonra 12,8 qram deyəndə 12,8-i 32-yə bölürəm. Nə düşür? 0,4 düşür. Demək mən burada nə etməliyəm? 22,4-ü 0,4-ə vuranda 8,96 olur. Yəni bu C-yə uyğun gəlir. Sonra 6,4. 6,4-ü 32-yə böləndə burada 2 düşdü. 0,2 düşdü daha doğrusu. 0,2-nin də olacaq 4,48. Yəni burada uyğun gəldi deyil. İndi baxıram A yoxsa Y hansına uyğun gəlir. A-da baxıram ki 1,204 vurulsa 23-dür. Bu nə deməkdir? Yəni 6,2 əgər 0,2 mol götürsəm, bunu mən 6,2 vurulsa 23-ə vursam nəyə çevriləcək? Çevrilə bilər 1,204 vurulsa 23-ə. Ona görə olanı 2 molda buradaydı 3-də. Bura uyğun gəldi. 9,3 vurulsa 23 belə bir şey yoxdur orada. Çünki 9,3 olması üçün 6,2 vurulsa 23-ü mən hardasa 1,5-ə vurmalıyam. Mən axı heç birisində 1,5 almadım. Burada məsəl üçün mol tapdım 0,3. Burada tapdım 0,4. Burada tapdım 0,2. Burada 0,15 deyə tapmadım və yaxud da ki 1,5 deyə tapmadım. Ona görə elə 1-ə B, 2-yə C, 3-ə də D alır və yaxud da ki özümüz tənasüb qrup tapa bilərik hər birinə uyğun. Məsələn, oksigen yazaraq 9,6 qram nə qədər molekul var bilmirəm. 32 qramda 6,2 vurulsun 23 var. Bunlar baxın ixtisar getdi. Yenə mən deyənə gəlir. Buradan 0,3 alacağım. 0,3 6,2 vurulsun 23-ə vuranda bu cavabı almayacağım. 1,806 ala bilərəm mən oradan. 1,204 ala bilmərəm. Eyni qayda ilə 80-i də işləyirsiniz. Görək başqa hansılar qaldı. Burada yenə uyğunlaşdırmadır. Gəlin 81-i mən deyim, 82-ni özünüz yazın. Hidrogeni yazaq. Hidrogenin 0,4 qramı neçə litrdir? Bilmirəm. X litr. 2 qramı 22,4 litrdir. Mən buradan X-i tapanda nə oldu? Baxın, bununla bu ixtisar getdi 0,2. 0,2-ni 22,4-ə vuranda 448. 100-ə də bölün 4,48. Demək, ikinciyə A uyğun gəldi. Sonra keçirəm digərini. CO2. Baxın, mən buna baxanda artıq görürəm ki 0,5 moldur. Amma gəlin yenə yazaq. 22 qramı neçə litr həzm tutur? Bilmirəm. 44 qramım 22,4-dür. Demək ki, burada baxın ixtisar gedəndə 22,4-ün yarısı alınacaq. 11,2. 1-ə də uyğun gəldi, nə? B. Üçüncüyə baxıram. C3, H4. Burada 8 qramım bilmirəm neçə litrdir. Amma 40 qramım 22,4 litrdir. 8 ilə 40 ixtisar getdi 5. V-ni tapanda 22,4-ü 5-ə vurmalıyam. O da eləyəcək hardasa 4,48. Demək ikinciyə həm də nə aid oldu? C uyğun oldu. Sonra C3H4-ü yazdıq. Burada deyir ki 10 qramdır. 10 qram nə qədər? Neçə litrdir? Bilmirəm. V. Amma 40 qramı 22,4 litrdir. Buradan da 40 ilə ön ixtisar gedən 4 qalır. V-ni 5,6 tapıram. Demək üçüncüyə də aid oldu. Nə? D. Sonra oksigenə baxıram. Bu oksigen də 1 mol deməkdir. 32-dir. O da 22,4-ə bərabər olmalı idi. Elə bir cavab yoxdur. Amma yenə tənasüblə yazaq. 32-yə bilmirəm nə qədər həzm düşdü. Yenə 32-yə 22,4 düşdü. Bunlar ixtisar gedəndə B-ni nə tapıram? 22,4. Demək ki, burada da o yoxdursa 1-ə B, 2-yə A, C, 3-ə də D uyğun gələcək. Ümid edirəm ki, başa düşdünüz. Yenə mən birini izah elədim, birini də sizə təhvil verdim ki, özünüz işləyəsiniz.